Salam, əziz və dəyərli tamaşaçılar. Antivirus verilişi yenidən efirdədir və bugün ZNK şirkəti sizin qonağınızdır. Bugünkü söhbətimiz Azərbaycanda estetik kosmetologiya sahəsində ilk olaraq və eləcə də qabaqçıl yerini tutan ZNK şirkətlər qrupu haqqında olacaq və qonaqları təqdim etmək istəyərdim. Şükürova Nərminə xanım, xoş gördük Nərminə xanım. Nərminə xanım ZNK şirkətinin prezidenti olaraq fəaliyyət göstərir və ZNK şirkətinin həkim kosmetoloqu Samirə xanım Həsanova. Samirə xanım, sizə xoş gördük. Çox sağ olun. İlk olaraq sualımı Nərminə xanıma vermək istərdim. Nərminə xanım, birazca bizim tamaşaçılara ZNK şirkəti haqqında danışardınız. ZNK şirkətinin yaranmağının haqqında, tarixçəsinin haqqında. Sevinç xanım, bu verişə sizi mən dəvət etdiyinizə görə çox böyük təşəkkürümü bildirirəm. Sizi çox sevirəm. Antivirus verilişinə də böyük təşəkkürlərimi bildirirəm və ilk öncə istəyirəm ZNK şirkətinin balaca bir tarixçəsini danışım. ZNK şirkəti 2009-cu ildən yaranıb Azərbaycan Respublikasında. Yəni ki, bizim tarixçəmiz belə olub ki, Azərbaycanda hələ kosmetologiya başqa bir üsullarla işləyirdi. Masaj, çiskalar, maskalar, yəni ki, bu texnika Azərbaycana Rusiya ölkəsindən daxil olmağa başladı. Yəni, siz, üzr istəyirəm, iniksion kosmetologiyada haqqında danışırsınız. Bəli, aha, düz deyirsiniz, qabaqları ancaq iniksion kosmetologiya Azərbaycanda inkişaf eləməmişdi. Klassik bir kosmetologiya kimi fəaliyyət göstərirdi. Yəni ki, bu belə yarandı ki, biz də bir özümüzün kiçik bir salonumuz var idi, gözəllik mərkəzimiz var idi. Biz öz həkimimizlə, öz kosmetologu oturduq, fikirləşdik, biz də bu metodikaya keçək, artıq biz də işləyək bu metodikayla. Belə oldu ki, bir səhiyyətə getdik öz kosmetologumuzla Rusiya ölkəsində bu texnikaları, metodikaları öyrənmək üçün. Moskva şəhərində. Bəli, Moskva şəhərində. Ona görə o zamanlara çox az kosmetologlar öyrənməyə ancaq Rusiya ölkələrini gedirdi. Üzr istəyirəm, Nəminə xanım. Demək olar ki, siz ZNK şirkəti, mən deyə bilərim bizim şirkət, ZNK şirkəti Azərbaycanda yeniliyi gətirdi və ilk oldu. Bəli, ilk dəfə Azərbaycanda birinci Avropa kontraktını biz bağladıq və ilk dəfə Səhiyyə Nazirindən ixtihal məktubunu biz götürdük və Azərbaycanı ilk dəfə bu estetik məhsullarını Azərbaycana ixtihal elədik və biz sertifikatlaşdırdıq. Bunu mən bugünkü gündə açıq deyə bilərəm və bunun bir tarixçəsi var, bunun arxivi var, bunu hamısını öyrənib və görə bilərlər və nəyə görə biz çox o vaxtları gedirdilər həkimlər, kosmetoloqlar, öyrənirlər Rusiyada, gəlirdilər hamısı bir necəsə işləyirlər, artıq bu məhsulu bura gətirəndən sonra başladıq seminarlar eləməyə, insanlara metodikanı nümayiş elətdirməyə, bəli-bəli təlimlər keçirdik, yavaş-yavaş sırf attım və bugünkü gündə Azərbaycanda fəaliyyət göstəririk, seminarlar, kongreslər. Nərminə xanım, ilk hansı kampaniyada siz kontrakt? Bizim ilk kontraktımız İspan şirkəti ilə Toscani Cosmetic ilə olub. Ona görə dünyada hələ demək olar ilk iki kampaniya var idi. Bu Toscani Cosmetic idi. Bir də ki, başqa bir kampaniya var idi.
Braziliyanın, bəli. Sonra o Braziliya şirkəti bağlandı və hamı bu üsulla işlədiyinə görə ilk bu, necə sizə deyim də, bunu ilə başlayıb, hamı kosmetologiya, injeksiyonlu kosmetologiya deyəndə hamısı Toskanini tanıyırdı. Yəni ondan başqa heç bir preparatlar yox idi. Sonradan yavaş-yavaş hamısı ki, başladılar keçməyə təbii gelirlərə. Samirə xanım, Nəriminə xanım Toskani kosmetik haqqında məlumat verdi. Mən istərdim, siz həkim olaraq o kampaniya haqqda da bir neçə məlumat verərdiniz. Nə üçün də o preparatlar, hansı üsullarla ondan işləmək olar? Yəni, qısaca bir məlumat. Bilirsiniz, Sevinç xanım, dünya estetik kosmetologiyasında Toskani şirkəti ümumiyyətlə çox böyük bir şirkəti və Toskani şirkətinin xüsusi özünə məxsus böyük bir yeri var. Və çox gözəl bir məqamdır ki, Toskani şirkəti öz pozisiyalarını heç kəsə vermir və heç vaxt əldən buraxmır. Çünki o şirkət öz üzərində çox böyük işlər görür və işləyir və qabaqcıl yerlər tutur. Mezoterapi üzrə dünyada bir nömrəli sayılan Toskani şirkəti doğrudan elə bir yer tutub ki, kokteylləri ilə, gözəl meza preparatları ilə, gözəl peelingları ilə bilsiniz, elə onu əvəz etmək demək olar ki, mümkün deyil bugünkü gün. Çünki malın çeşidi və genişliyi və gözəlliyi və preparatın çox dəriyə və insan orqanizmi çox yaxın olmağı, yəni farmakoloji cəhətdən çox yüksək səviyyədə işlənmiş preparatlar, qiyməti çox artıq dərəcə, bizim dərəcədə bizim həkimlərimizə sərf eləyən bir qiymətlərlə, yəni bu preparatların və çox gözəl nəticələr ala bilərlər bizim həkimlər, sözsüz pasiyentlər üçün. Və bilirsiniz, Sevinç xanım, indi çox vacib bir məqamdır. Heç olmasa gözəl eləyə bilmirsənsə çalış ziyan eləmə. Bu ziyan vırmamaq Toskani şirkətinin, Toskani brendinin ilk deməli lozunqudur. Və Toskani'nin peelingləri 10%-dan başlayır və 70%-acan. Çeşidi də təsəvvür edin, 14-15 çeşidli peeling dünyanın heç bir şirkətində, yəni kosmetik şirkətində yoxdur. Və meza preparatların sayın, bilirsiniz, mən çaşa bilərəm, məncə 40-45-dən çoxdur meza preparatların sayı. Çox böyük çeşiddir. Bəli, çox böyük çeşiddir. Özdəki indiyəcən demək olar ki, 95% heç bir ağırıq və problem gətirməyən bir preparatlardır. Sadəcə düzgün protokoldan istifadə etmək və bizim ZNK şirkətinin nəzdində olan deməli teoretik və praktik kurslarda iştirak eləsələr, yəni heç bir problemləri də olmayacaq. Olsa da biz çalışıb öz həkimlərimizə bütün şəhərə biz kömək edirik, Sevinç xanım, və çalışırıq ki, o problemləri aradan qaldıraq, əgər nəsə də olursa. Yəni biz individual yanaşırıq hər bir bizim şirkətə müraciət edən insanlara. Bu Toskani şirkətinin bir hissəsidir, yəni mezoterapiya və peeling bölümü. Amma Toskani şirkətinin bir başqa bölümü də var. Xanımların evdə özünə qulluq tərəfi, yəni bu gündən qoruyucular, bilirsiniz, mən heç xoşuma gəlmir belə söz, yəni analoqı olan, analoqı olmayan, amma tərkibinə görə çox yumuşaq, çox gözəl, yalnız bizim dəriyə çox yaxın olan qoruyucular, bəli, evdə özünə qulluq, nəmləndirici kremlar, gözaltı kremlar, bədən kremları, üzü təmizləyən losyonlar, südlər, hər bir şey, bilirsiniz, o qədər gözəl, çeşidli bir Toskani şirkəti, bir kampaniyadır ki, biz məmnuniyyətlə bunlardan istifadə edirik. Siz də sözsüz biz deyəndə mən sizi, məni, hamımızı, bütün zəqi və demək olar ki, Azərbaycan xanımlarının bir çox hissəsi və bizim həkimlərə də təşəkkürümü bildirirəm onlara. Bizim məhsullardan çox gözəl istifadə edirlər və dəyərlənirlər bu istifadədən. Və bir də nəyi nəzərə çatdırmaq istəyərdim ki, xanımlar bizim preparatlarla özlər də, məsəl üçün, evdə özünə qulluq edə bilərlər. Yəni, çünki Toskani şirkəti rollar da təklif edir, məsəl üçün, və ampulalar qulluq üçün, evdə qulluq üçün, saç üçün, ampula, üz üçün, ampula, əl üçün. Bilirsiniz, çox geniş bir çeşidi var bu
şirkətin və kabinetdə işləmək üçün, həkimlər üçün və xanımların özünə estetik, yəni qulluq etmək üçün belə bir imkanı var. Şirkətin. Düz deyirsiniz, Samirə xanım. Məncə mezoterapiya deyəndə hamının fikrinə Toscani Cosmetics kompaniyası Bəli. Düşür. Çünki Toscani Cosmetics mezoterapiyanın banisidir. Amma son vaxtı mən bütün həkimlərimizi, kosmetoloqlarımızı bu yaxınlarda sevindirəcək. Ona görə artıq ZNK şirkəti bir təzə bir kampaniyadan. Aha, çox maraqlıdır. Bəli. Yaxın zamanda qadınlarımıza sürpriz də etmək istərdik. Bəli, qadınlarımıza çox bir gözəl sürpriz olacaq. İki brendimiz olacaq bu yaxınlarda. Təzə, yeni. Təzə yeni, estetik dermal kampaniya. Bu, məncə bu çox maraqlıdır. Nəriminə xanım bəli. İlk dəfə efirdə bu haqda dedi. Bunu belə demək olar ki, mənlə Samirə xanımdan başqa heç kim onu bilmir. Və bu günlər belə açıqlama oldu. Yəni, bəli. Yaxın bir zamanda Azərbaycanda gözəl bir brend gələcək və o brendin adı? Estetik dermal. Çox gözəl bir sevinci. O şirkətində yeni bir texnologiyadan hazırlanan təzə şpritslarda, biovitrizatlar çox gözəl məhsulları olacaq. Bu ildən, 2017-ci ildən o istehsalçı elə bir yeniliklər elədi. Demək istərdim ki, biz Samirə xanımla artıq onun təlimini keçmişik. Avropada olduq, onun təlimini keçdik. Açıqlamaq istəmirdik, amma Nəriminə xanım onu açıqladı bu günləri. Və bütün və xanımları da dəvət eləyirik. Bütün bizim pasientləri dəvət eləyirik. İndi hal-hazırda pasient haqqında danışırıq. Gəlsinlər bizim biz işlədiyimiz yerə və bütün bu proseduraları müəyyən bir endirimlə ala bilərlər. O da bizim bir hədiyəmizdir. Bayram qabağı bir hədiyədir. Buyurun, mezoterapiya hamısı proseduralara, mezoterapiya proseduralara biz gözəl bir endirimlər eləyəcəyik xanımlar üçün. Ən qısa zamanda bir ikinci yeniliklər də mən istəyirəm, sevindirim qadınlar. Yağın ki, mən 8 mart verişinə çatdıra bilməyəcəm. Bir də siz məni yaxın dəvət eləyəcəksiniz. Yəni, qadınlarımıza 8 martla əlaqədə olaraq yenə də bir yeniliklərimiz olacaq. Bu gerlon turşusu təzə fillerlarımız. Yəni, artıq 3-4 gündən sonra bunu istifadəni hamı eləyib və bilə biləcək. Yəni, açıqlama hələ vermirsiniz, hansı olacaq? Açıqlama olmayacaq. Bu, çox gözəl bir ölkənin gözəl bir brendi olacaq. Aha, nə gözəl, bəli. Nə maraqlı. İstəsəz adını da sizə açıqlaya bilərəm. Yox, yəqin ki, hələ ki demək, o sürpriz olaraq qalsın bizim tamaşaçılar üçün. Gəlsinlər bizim şirkətə və orada özləri biləcəklər və biz onlara özümüz o açıqlamanı verəcəyik. Bəli. Və yəqin ki, bir promotion olaraq o təzə dolğular, fillerlar qısacıq bir endirimlə olacaq. Bəli, qısacıq bir endirimlə olacaq və bütün qadınlarımız artıq əgər bir qram istifadə eləmək istəyən qadınlara artıq bir neçə qram hədiyyə olacaq. O, çox nə gözəl, nə gözəl. Tezliklə zəng eləyin və məlumatı daha dəqiqliyinə ala bilərsiniz. Bizim nömrələri siz görürsünüz ekranda və zəng eləyin dərhal gəlin bizim şirkətə və bütün bu proseduraları, bu aksiyaları qəbul eləyin, alın və istifadə eləyin. ZNK şirkətinin bir neçə müqavilələri var, beynəlxalq müqavilələri var. Aha, çox maraqlıdır, mən onu soruşmaq istəyərdim. Amma Toscani Cosmetics-dən başqa ayrı bir brendlər var. Biz ZNK şirkətində o haqda danışardınız, Nəriminə xanım. 9-10-a qədər müqavilələrimiz var və ən böyük bizim müqavilə oldu Mets kampaniyası. Tanınmış Mets konserni. Kampaniyası. Yəni ki, bundan üstün artıq hələ ki, belə bir texnologiya yoxdur ki, bundan bir yüksək səviyyədə və bundan gözəl bir məhsul istehsal eləsin. Bu oldu kosmetologiyada hələlik ən son etap. Samirə xanım, Mets konserni haqqında məlumat verərdiniz, hansı preparatlar ona aiddir? Bilirsiniz, hal-hazırda tam çeşidi biz bura gətirməmişik Sevinç xanım. Amma ki, Mert şirkət, ümumiyyətlə, siz bilirsiniz ki, dünya farmakologiyasında Mert deyəndə
Merz farmı hamı nəzərdə tutur, amma biz merz estetik deyirik. Heç kəs çaşmasın, yəni bu merz farm, yəni bu bir başqa bir qoldur, bu şirkətin bir başqa qoludur. Amma merz estetik başqa bir qoldur. Yəni merz estetik ancaq estetik məhsullar buraxır. Yəni merz şirkətinin başqa məhsulları da çox gözəldir. Amma ki, estetik məhsulları buraxan, bunların tərkibində nə gedir? İlk növbədə, ilk öncə hidroksiapatit, kalsi tərkibli filler, mercin radius, bəli, radius adlı dolğusu, yəni hidroksiapatit tərkibli bir preparatdır. Preparatın dünya bazarında heç bir kopiyası yoxdur. Yəni təkrarı ola bilməzdir. Heç bir təkrarı yoxdur. Yeganə çünki bəli, bu yeganə preparatdır. Mən bunu tam əminliklə deyirəm. Hansı bir şirkətlər çalışıb nəsə oxşar bir şey buraxa bilərlər, amma ki bu preparatın doğrudan heç oxşar preparatı da yoxdur dünya bazarında. Bu preparatın çox gözəl və böyük üstünlükləri var. İlk növbədə bu preparat gialuron turşusu əks təsirini göstərən pasientlərə heç bir əks təsir göstərmir. Demək olar ki, tam hipoallergen bir preparatdır. Bunu mən özümün və sizin, yəni bizim işimizdə biz bu preparatı mən deyə bilmərəm, yəni nə qədər istifadə edim, bizə çox sayada bilmərik sizlə. Amma ki, bu preparatın doğrudan heç bir əks təsiri olmuyor bugünkü günəcən. Xanımlar, söhbətimizə bir qısa ara verək, birazdan bir yerdə olacaq. Qadınların gözəllik uğruna qurban etməyəcəyi heç nə yoxdur. Əgər hər hansı bir prosedurun sonunda mütləq gözəl görünmək varsa, o zaman ən təhlükəli prosedurlar belə qadın üçün su içmək qədər asan olur. Son illər süni kirpiklərin satışa buraxılması tez bir zamanda rəğbət qazandı. Bundan ilhamlanan mütəxəssislər isə kirpik laminasiyası anlayışını gündəmə gətirdilər. Əsas məqama keçməzdən öncə deməliyəm ki, taxma kirpiklər qısa müddətdə sizə gözəl baxışlar qazandırsa da, getdikcə gözlərə ağırlıq verir. Onları qoparmaq isə əsl faciədir. Belə ki, yapışqandan istifadə edildiyi üçün onu qoparanda öz kiprikləriniz də kökündən çıxır. Laminasiya isə bütün bunların bir dəfəlik çözümüdür. Son illərin dəbinə çevrilən bu prosedur sayəsində gör kiprikləri indi saçlar kimi qaynaq etdirmək mümkündür. Necə? Diqqət ekrana! Kirpik qaynağı kücür olur. 3-5 kipriyin dəstə halında qaynağı və süni kirpiklərin tək-tək yapışdırılması vasitəsilə həyata keçirilən qaynaq. Artıq dəstə halında qaynaq çox da populyar deyil və tək-tək yapışdırılan kirpiklər daha təbii görünür. Hər iki proses saat yarım, 2 saat vaxt alır. Kirpiklərin uzunluğu və həcmini isə istəyinizlə təyin edirsiniz. Onlar xüsusi gel yapışqan vasitəsilə yapışdırılır. Bu vasitə isə qara və ya rəngsiz ola bilər. Qaynağı hər 2-3 həftədən bir korreksiya etmək lazımdır. 6 aylıq qaynaq müddətindən sonrasa təbii kirpiklərinizin bərpa olunması üçün mütləq şəkildə fasilə verməlisiniz. Kirpik qaynağından sonra 2 saat ərzində gözləri yumaq qəti qadağandır. Gözləri ovuşdurmaq, yatarkən üzü üstə yatmaq, göz makyajından istifadə etmək, kiprikləri burmaq, saunaya getmək, yağlı kremlərdən istifadə etmək qaynaq olunan kirpiklərin ömrünü qısaldır. Bax belə, biz sizə hər iki variantı təqdim etdik. Seçim isə təbii ki sizindir. Eləcə də daimi olaraq kirpikləri barmaqla yuxarı doğru sığallamaq az da olsa perma effekti verir. Bunun üçün də ev şəraitində istifadə etmək üçün yararlı alətlər satılır. Mütəxəssislər isə bildirirlər ki, gözəllik üçün gözləri qurban seçmək heç də düzgün deyil. Odur ki, bu proseduru etməzdən öncə yüz ölçüb bir biçin. Söhbətimizi yenidən davam edirik. Bilirsiniz, Sevinç xanım, bəzən
insanlar çox maraqlı bir o məqama toxunanda tanımadıqları üçün və bilmədikləri üçün və bu preparatla işləməyə bacarmadıqları üçün bu preparatı pisləməyə çalışır. Amma ki, bu heç də elə deyil. Preparat çox gözəl preparatdır. Preparatın çox gözəl qalıcılıq qüvvəti var. Onu da qeyd edək ki, qalır 1 il yarım, 2 ilə... 18, bəli, mən tam əminliyimlə bugün deyirəm ki, 18 aydan 2-2 yarım iləcən bu preparatın qalıcılıq qabiliyyəti var. Bu bir. İkincisi, çox vacib bir məqamdır. Bu preparat tək dolğu təşkil eləmir. Bu preparat xanımlarımızın 30 yaşından sonra azalan 3-cü növlü kolagenı çoxaldır və artırır. İfrazını qaldırır. Bəli, ifrazını qaldırır. Ona görə xanımlarımızda, bilirsiniz, gün-günə cavanlaşma gedir və kim ki hidroksiapatit kalsiyadan istifadə edir, məsəl üçün mən, heç vaxtda bunu gizlətmirəm. Bilirsiniz, elə bil ki, hər səhər siz oyananda, güzgüyə baxanda siz görürsünüz ki, siz heç də qocalmırsınız, cavanlaşırsınız gün-günə. Əksinə, vaxtı əks. Bəli, sizdə əks gedir vaxt və doğrudan siz cavanlaşırsınız və üzviz daha təravətli, daha yumuşaq, daha gözəl və bilirsiniz, elə bil ki, bu preparat dərini hamar edir və hər bir, yəni hər tərəfli müsbət təsir göstərir. Bu preparatı nəinki üzdə, boğaz nahiyəsində, həm də əldə, bəli. Sevinç xanımın gözəl bir işi var idi dizlərdə və dirsəklərdə. Çox gözəl bir işlər gördü bu preparatla. Mən dizdə, dirsəkdə işləməmişəm, amma əldə mənim çox gözəl nəticələrim, bəli, üzdə, əldə, boğazda və sinədə. Demək olar ki, bilirsiniz, 100% cavanlaşma deyirlər buna. Ona görə bu preparatı, yəni... Nə gözəl ki, belə bir məhsullar var, Samirə xanım. Mən sizə bir açıqlamaq istəyirdim, deyim ki, mənim anamın 68 yaşı var, amma mən anama bax bu məhsulları eləyəndən sonra, yəni ki, mən anamın köhnə şəkillərinə baxıram da, cavan lap olan vaxtlarına baxıram, görürəm, mənim anam... O vaxtdan indi gözəldir, bəli. İndi üzü təravətlidir və heç kim də o yaşı anama vermir. Maşallah. Yəni ki, nə yaxşı ki, belə məhsullar var, biz qadınların gözəlliyini daha da artıra bilirik. Bir də bir şey əlavə edim, məsələn, çox vaxtı xanımlar istəmirlər ki, üzündə bir şişkinlik olsun. Çünki bəzi vaxtı gyaluron turşusunu istifadə edəndə dolğuları biraz şişkinlik üzdə əmələ gəlir və çox xanımlar indi istəmirlər ki, şişkinlik olsun, artıq sinirlilik olsun, bəli. Amma lifting effektini istəyirlər və o zaman ancaq radius bu effektə nail ola bilər. Ancaq radiusı etsəz o effekti verə bilər. Yəni ki, bu Merz kampaniyasının Belatera gyaluron turşusu da var. Bəli, gyaluron turşusu əsasında dolğu preparatı Belatera. Biz bünləri bunun bir çeşidini gətirmişdik, volum, yəni həcm vermək üçün üzə. Amma demək olar ki, burada 6 çeşid var, düzdür Samirə xanım. Və bir şey demək istəyərdim ki, Azərbaycanda yeganə 2 dənə Merz estetik kampaniyasının həkimi var, rəsmi olaraq mən və mənim kolegam Samirə xanımdır. Yəni, siz bizim yanımıza, bizim şirkətə gələrək bu preparatı yeritsəz, heç bir fəsadlardan qorxmayın. Yəni, olmaya da bilməz o fəsadlar. Çünki bugünkü günə çataraq, biz bir, azı deyim, bir 6 dənə təlim keçmişdik ki, bu preparatı biz icazəsini alaq vurmağa və həmçində bu preparatın Azərbaycanda rəsmi trenerlarıyıq. Yəni, biz bu preparatı haqqında təlimlər aparırıq, seminarlar aparırıq və cavan kosmetologlara məlumat veririk bu preparatlar haqqında. Ona görə qorxmayaraq, heç bir şey fikirləşməyərək və düzdür, şəhərdə də, internetdə də bəzi-bəzi informasiyalar gedir bu preparatı haqqında. Samirə xanım düz qeyd etdi ki, bilməyərək onu deyirlər, işlətməyərək onu deyirlər və siz qorxmayın, gəlin bizim şirkətə və bu proseduru, gözəl bu proseduru ala bilərsiniz. Biz, mən də fürsətdən istifadə eləyib və
bütün qadınlarımıza müraciət eləmək istəyirəm. Martın 3-dən və martın 8-inə qədər bütün bizim məhsullarda prosedurlar yaranacaq. Yəni, bu prosedurlar endirimlər olacaq. Yəni ki, bütün sintez, gyaluron turşusu ilə biovitalizasiya, readiyes, dolğu və cürbəcür bizim şirkət endirimlər eləyəcək. Yəni ki, ayın 4-dən və 8-inə qədər bizim ZNK şirkətimizdə siz bu prosedurları keçəndən sonra və biz sizə endirim kartları verəcəyik artıq. Və bir il müddətində siz bizdə 20% endirim alacaqsınız. Nə gözəl bir fürsət, nə gözəl bir fürsət. Prosedurlara. Xanımla, buyurun, zəng eləyin, nömrələri görürsünüz. Buyurun, zəng eləyin, yazılın. Artıq belə demək olar ki, yerlər çox az qalıbdır. Bəli. Çünki çox xanımlar gözlüyülə bu preparatı. Və kuponları əldə eləyin. Siz qabaqcadan yazılıb, ayın 1-dən başlayaraq yazılıb və kuponları əldə edə bilirsiniz. Bəlkə kimsə indi 8-inə qədər istəmir prosedur keçməyə ki, kimisə nəsə bayramı var, toyu var, şənliyi var. Amma bu yerində bu bizim endirim kartları alıb və də 8-dən də sonra bu prosedurlara gələ bilərlər. Və ZNK şirkəti hər zaman qapısı hər bütün qadınlara açıqdır. Və bizdə bilirsiniz də, konsultasiya bizdə həmişə havayı olub. Çox gözəl. Bax, görürəm, burada Mezavartın preparatı var. Samirə xanım, Nərinə xanım. Bu preparat haqqında bir az məlumat verərdiniz bizə. Bir az mən məlumat verim. Bu mənim ən çox sevdiyim məhsuldur, Mezavartın. Yəni, bu şirkətin həm yiyəsi ilə də mən çox yaxın dostam. Biz demək olar, çox qəşər rəfiqəyik. Yəni ki, mən ona görə bunu reklam eləmirəm. Bəli, biz həm ailəvi dostuq və demək olar, bugünkü gündə biz çox yaxınıq. O xanımın adı Olyadır. Yəni ki, bəlkə deyində Olya bizim verişimizə baxırsa, mən də salamlarımı yerdə çatdırmaq istəyirəm. Yəni ki, bu çox gözəl şirkətdir. Çox gözəl bütün dünyada tanınmış bir məhsuldur. İlk dəfə, indi mən həkim deyiləm, mən bu barədə Samira xanım danışacaq bu peptidlərin yaranması. İlk şirkətdir ki, bu peptidləri o yaratdı. Peptid 199. İstifadə etdi öz preparatlarında. Və bunun çox gözəl bir keyfiyyət var. Çox gözəl bir keyfiyyətdə. Nəticələri, bəli. Bunun olan nəticə və mən sizə deyim ki, bu dəqiqə bütün dünyada, bütün miropriyatiyalarda bu dəqiqə radiyasından mezavartını sintez eləyirlər və çox gözəl bir nəticələr əldə alırlar. Mən bu şirkəti çox sevirəm, mən bu məhsulu çox sevirəm. Yəni, bugünkü gündə bu şirkətin 25 yaşından 40 yaşına qədər məhsulu da var və 40 yaşından və yuxarı da məhsulları var. Bu şirkətin yiyəsinin mən evində olduğum, bir də gördüm ki, çox gözəl, bir glamurlu xanım girdi içəri. Nurlu xanım. Çox nurlu, bəli. Mən hələ bildim, yağın bu mənim rəfiqəmin xalası, kimsə. O deyəndə ki, bu mənim nəvəmdir. Mən çox belə inanılmaz oldu. Yəni ki, mən çox şoka düşdüm ki, artıq nənə belə gözəl görsənir. Yəni ki, bugünkü gündə nənə öz qızı ilə bir yaşda görsənirdi. Hətta. Bəli. Mən soruşdum ki, biz necə bu belə yağın, sürədə genetik bu belədir? Dedi, yox, deyir, genetik yox. Bu bütün məhsullar istehsal, hələ ki, bunlar başlayırlar onu istehsal eləyəndə, bunlar hamısı özlərində bunu istifadə eləmişdilər. İstehsal eləyən şirkət bütün məşhur insanlarla, Petrikovski bir professor var, bütün bu məhsulları Petrikovski Olyanın nənəsinin üstündə istifadə eləmişdi və o keyfiyyəti də görmüşlər ki, qoca almış dəri necə başlayıb cavanlaşmağa, düz bir müddət dayanmadan, yəni ki, onun üstündə böyük bir prosedurlar keçirmişdilər. Yəni ki, bax, bunu da deyə bilərəm sizə. Maraqlı bir məlumat verdiniz. Bəli, məlumat elədir ki, yəni ki, bu həyatdır da. Yəni ki, biz bir var eşidirik və görürük əvvəl və sonraki prosedurları görürük ki, çoxsa bəzi vaxtlar Photoshop da istifadə edir bu istifadə. Amma bu siz həqiqəti görürsünüz. Mən həqiqətən insanın üzünü gördüm. Mən həqiqətən o insanı oturdu, ona çörək yedib, uzun müddət söhbət elədim və onun prosedurdan da qabaq şəkillərini gördüm və inanılmaz bir nəticələr aldılar.
Samirə xanım, siz həkim olaraq bu preparat haqqında danışardınız. Onun bir qısaca bir özəlliklərini. Sevinç xanım, sadəcə onu demək istəyərdim ki, Mezavartın istehsalçılarının 5 gözəl preparatı var. Bu Mezavartın P199-dur. Embrional peptidlər tərkibində olan 199 elə belə abbreviatura deyil. 199 dənə peptid deməkdir. Amino turşuların birləşməsidir. Mezavartın mezoksantin, fukoksantin tərkibində olan F199 preparatıdır. Yəni o nisbətən Ərminə xanım dedi bəyək, cavan dəri üçün və nisbətən yaşlı dəri üçün mezavartın və onun çox gözəl, yəni üzün gözün gözaltı preparatı, mezoay preparatı çox gözəl nəticələr verir. Deməli, ağardır gözün altın, həm şişkinlikləri azaldır gözün altında və üzün üçüncü, yəni aşağı hissəsi üçün lifting preparatı kimi istifadə olunan lifting və lipolitik preparatı. Bəli, lipolitik tərəfdən işlədilən bir preparat kimi peptid tərkibli lipolitik, yəni dünyada doğrudan bir nömrəli lipolitik sayılan, heç bir fəsadı olmayan, çox gözəl klassik bir preparatdır. Onun klassiklığı ondan ibarətdir ki, onu biz hər bir yaşda vura bilərik. Yəni, cavan qızlarımıza da vura bilərik. Əgər sallanma varsa, kökəlmə, yaşlı xanımlarımıza da vura bilərik. Yaş fərqi təşkil eləmir. Bax, belə bir dörd. Bir də çox gözəl preparatı var, mezogenesis, saç dökülmənin qarşısını alır. Bu, 5-ci preparatdır. Bu preparatların hər birisinin özünə məxsus çox gözəl yeri var və müsbət nəticələri var. Artıq biz Nərminə xanımla 5 ilə yaxındır ki, bu preparatlardan istifadə edirik və mən fürsətdən istifadə edib öz adımdan və bizim bir çox həkimlərimiz adından Nərminə xanım, sizə və ZNK şirkətinə təşəkkürümü bildirmək istəyirəm ki, siz belə gözəl brendlər Azərbaycana gətirmişsiniz. Bellatera kimi, Radius kimi, Merz şirkətinin preparatları, Mezavartan kimi, InnoEstetik kimi, Toscani kimi və bir çox preparatları gətirir. Və gələcəkdə gələn preparatları da gətirirsiniz. Bu preparatın hər birisi, bir də bu artıq həkimlərimiz üçündür məlumat və bu preparatların hər birisi o birisiylə bir gündə də istifadə ola bilər. Xanımlar heç də qorxmasın. Çünki Bellatera qalın dərinin orta qatına, yəni subdermal istifadə oluna bilər. Həmən günü, həmən saatı hidroksiapatit tərkibli radiyası, bəli, biz supraperiastal, yəni sümüyün üstündə istifadə edə və epidermisə siqnal şəkilli preparat mezavartın istifadə ola bilər və bu onun özəlliyidir. Bu preparat siqnal şəkilli preparatı və bu preparat, yəni dərinin epidermisdə istifadə olunur və verdiyi siqnallar doğrudan cavanlaşmaya gətirir. Ona görə nənə də cavan görsənir, hamımız da baba da cavan görsənir. Mən sizə deyərdim ki, Samirə xanım, sizin dediklərinizin hamısını biz qısa məlumat belə deyə bilərik ki, bir saatda siz qadınları gözəlləşdirə bilərsiniz. Çox sağ olun. Bir saatda, bəli, düzdür. Bizdə hətta elə bir proqramalar var. Bir saatda üzün dəyişilməsi, üzün cavanlaşması və gözəlləşməsi. Cəmi bir saada, düz dediniz, Nərminə xanım, hətta belə susi bir proqramada var bizim şirkətdə. Yəqin onu da siz bilirsiniz. Xanımlar, söhbətimizə bir qısa ara verək. Günün 24 saatı gözəl görünmək və gəncliyin ömrünü uzatmaq. Bu, xanımların ən böyük arzusudur. Evdən çıxmadan öncə güzgü qarşısına keçib, saçına, üzünə sıxal çəkən qadınların istəyi hələ bununla bitmir. Onlar cazibədar görünüşə sahib olmaq üçün bir çox təhlükəli prosedurlara əl atmaqdan belə çəkinmirlər. Silinməyən makyaj. Heyran edici səslənir, elə deyil? Bu, bir növ tatuajı xatırladır. Amma ondan fərqli olaraq, permanent zamanı rəngləndirici dərinin 1 mm altına yerdilir. Bu isə o deməkdir ki, belə makyajın ömrü 6 aydan 3-5 ilə kimidir. Permanent makyajdan dodaq, qaş və göz qapaqlarında istifadə olunur. Avropalılar bu növ makyajla hələ ötən əsrin 80-ci illərində tanış olublar.
Gözəllik standartları ilbəil yenilənir və dəyişir. Artıq nazik qaşlar öz əhəmiyyətini itirib. Hazırda qalın təbii qaşlar dəbdədir. Bu üstünlüyə isə hər kəs sahib deyil. Odur ki, bu vəziyyətdə nazik qaşlı xanımların köməyinə permanent makiyaj çatır. Elə seyrək və ya qaşları açıq rəngdə olan xanımlar da bu seçimi edə bilərlər. Hər şey sizin mütəxəssislə birgə kosmetik karandaşın köməyi ilə qaş formasını seçmənizdən başlayır. Sonra permanent makiyajın ediləcəyi konturlar çəkilir və formanın hətta xırda emosiyalar zamanı belə üzə nə qədər yaraşacağı müəyyənləşdirilir. Qaşın permanentlə makiyajı 1 saatdan 3 saata qədər vaxt aparır. Öncə qaralama rəsim çəkilir. Daha sonra xüsusi aparatla mikropigmentasiya proseduru başlayır. Lazım gəldikdə yüngül anesteziya da istifadə olunur. Prosedur aparılan hissədə 5 gündən sonra qabıqlar əmələ gəlir. Tam sağalma isə 7-14 gün müddətində baş verir. Yaranın tez sağalması üçün xüsusi dərmanlardan istifadə olunur. Diqqət! Elə düşünməyin ki, hər şey bu qədər asan və təhlükəsizdir. Hamilə qadınlar, süd verən analar, rəngləyici maddələrə qarşı allergiyası olanlar bu prosedurdan qəti şəkildə imtina etməlidirlər. Bundan əlavə spid, şəkərli diabet, bronxial asma, hepatit, epilepsiya kimi xəstəliyi olanlara və qanında laxtalanma prosesi zəif gedənlərə permanent makiyaj qadağandır. Aspirin həbini qəbul edənlərə də bu prosedurdan uzaq durmaları məsləhət görülür. Bundan başqa, əgər permanent makiyaj professional kosmetoloji klinikada yaxşı mütəxəssis tərəfindən yerinə yetirilməzsə, sizin gözəlləşmək arzunuz bərbad görünüşlə nəticələnə bilər. Odur ki, qaş düzəldən yerdə göz çıxarmaq istəmirsinizsə, permanent makiyajdan öncə yüz ölçüb bir biçin. Samirə xanım, bizim SNK şirkətinin təlimi haqda. Nərminə xanım da qeyd elədi ki, ZNK şirkəti Azərbaycanda bir neçə seminarlar keçirir. Xaricdən, Avropadan, Amerikadan tanınmış mütəxəssisləri çağırırıq, təlim aparırıq, seminarlar aparırıq. Hətta biz 2015-ci ildə Beynəlxalq Kongres Azərbaycanda keçirdik. Çox böyük rezonans aldı bu kongres. Çox tanınmış bir mütəxəssislər, həkimlər burada iştirak elədilər. Və kongresimizin adını Kaspiski platforma adlandırdı. Bəli, Kaspiski platforma idi o kongresin adı. İnşallah gələcəkdə o kongres yenə davam edəcək. Yenə də biz onu... Bizə müraciət olundu bəzi ölkələrin distributorluğu, kongres distributorluğu. Biz qol çəkmədik buna. Ona görə biz artıq istədiyik Azərbaycanın estetikasının öz kongresi olsun. Ona görə biz yəni sizə ZNK şirkətinə məxsus olan bir kongres idi. Bəli, Azərbaycanda Kaspiski platforma kongresi keçdi və artıq bu Azərbaycana məxsus olan bir kongres olacaq. Qolumuzu qoyduq artıq burada. İnşallah hər şey gözəl olacaq. İnşallah. Bir də ondan başqa bizim şirkətdə Samirə xanım və mən bizim cavan təzə başlayan həkim kosmetoloqlar üçün təlim kursları keçiririk və o haqda Samirə xanım danışardınız, çox maraqlı olardı. Nə kurslardır, necə keçir, hansı məlumat ala bilər yeni, təzə bu sahəyə gələn həkimlər? Deməli, bizim kurslar inyeksion terapiya və estetik kosmetologiyadan ibarətdir. Kursların 6 bölümü var və bu bölümlər planlaşdırmış şəkildə teoretik və praktik proqram üzrə keçirilir. Bu proqramlara daxil olmaq üçün sadəcə bizim şirkətə müraciət etmək lazımdır. Çox geniş proqramdır. Mən bircə onu deyə bilərəm ki, əgər bizim mütəxəssislər istəsələr bizdə, yəni bizim tədris proqramımız da çox genişdir. Çünki o tədris proqramı sadəcə, yəni hansısa bir bilgilər vermir. Bizim neçə illik, yəni getdiyimiz Avropada keçdiyimiz öz təlimlərimiz, yəni biz Sevinç xanımla hazırladığımız xüsusi proqramlardır və bizim öyrətmələrimiz o xüsusi proqramlara arxalanıb, yəni biz o xüsusi proqramlarla işləyib hazırlayırıq tələbələrimizi və bizim tələbələrin yaş məhdudluğu yoxdur. Sadəcə olaraq istək lazımdır. İstək və yəni bizə müraciət etmək. Əsas istək. Bəli, əsas istək. Və
Yəqin ki, deyə bilərəm o sözü. Bizim tələbələr fərqlənir və şəhərdə bizim tələbələri bizim adla tanıyırlar. Yəni haranın tələbələri, ZNK şirkətinin tələbələri və bizim tələbələr artıq Rusiyada da işləyir. Bəli, bəli. Və yəqin ki, ona fəxr etmək olar. Rusiyada. Ona yəqin ki, fəxr etmək olar ki, biz fəxr edirik. O böyük bir nailiyyətdir, böyük bir nailiyyətdir. Nərminə xanım, Samirə xanım, çox maraqlı söhbətimiz yəqin ki, bu gün oldu. Tamaşaçılara da çox maraqlı oldu yəqin ki. Və istəyərdim bilmək, siz nəsə əlavə etmək istərdiniz? Nəsə ürək sözləriniz qaldı mı? Əlavə bunu eləmək. Birinci sizə təşəkkür eləmək istəyirəm, Sevinç xanım. Siz mənə dəvət elədiyiniz görə öz verişinizə. İkinci istəyərdim Azərbaycan qadınlarını 8 mart bayramı ilə, qabaqdan gələn bayramı ilə təbrik edeyim və Noruz bayramı ilə də təbrik edeyim. Bütün xalqımızı, qadınlarımızı arzu edirəm ki, həmişə belə gözəl olsunlar. Sizin gözəllərinizi biz hər zaman qorumağa çalışacağıq. Çox sağ olun, Nərminə xanım. Samirə xanım. Fürsətdən istifadə edərək mən də istəyərdim xanımlarımızı təbrik edim onlara. Həmişə belə cazibədar, gözəl olmağı arzu edirəm. Bilirsiniz, Sevinç xanım, əsas xanımlarımıza əminamanlıq arzu edirəm. Və saadət, ailə saadəti, ailədə saadət varsa, xanım gözəldir, xanım cazibədardır. Hər tərəfli uşaqlarda saadət varsa, xanım gözəldir. Yəni, əminamalıq, sülh varsa, xanım gözəldir. Yəni, gözəllik, sülh arzu edirəm xanımlarımıza. Hı-hı. Təşəkkür edirəm. Çox sağ olun, Nərminə xanım. Təşəkkür edirəm, Samirə xanım. Çox gözəl arzularınız oldu. Mən də bu təbriklərə, arzulara qoşulmaq istərdim və bütün bizim Azərbaycan qadınlarını təbrik etmək istərdim və deyirəm ki, Azərbaycan qadınları ən gözəl qadınlardır bütün dünyada və o gözəlliyi və o sağlamlığı biz qorumağa çalışırıq. Əziz tamaşaçılar, bugünkü mövzumuz bitdi və bildiyinizə görə bugünkü bizim qonağımız ZNK şirkətinin prezidenti Nərminə xanım idi və ZNK şirkətinin həkim-kosmetoloqu Samirə xanım idi. Yəqin ki, söhbətimiz çox maraqlı idi xanımlar üçün. Bugünlük bu qədər. Sağ olun, salamat qalın.